Ben uşağı veririm bu işe. Saxlayan olanda saxlayan, olmayan da bilməsə edirəm. Dərdəmirdə, qalçıqdır, nədir. Belə şeylərdən yığıram 5 manat, 3 manat hərdən oldu. Quran olursa neçə gündə yeməyi yoxdur bunun. Malikka 2 yer. O biri yeməklərdən yer, yatanda da olsa bircə damcı da olsa gərək o süd əvəzi onunla yeyə də. Neçə gündə qutarıb yoxdur. Əynin pampesi yox, heç nə. Elə onu elə bir-bir, iki-bir yığıram o dəmir, ancaq o pampesinə, nə bilim, çörəyə, onun yeməyini eləsinə, dərdən dəmirlə dolanda. Mən Məmmədova isa 4 uşağım var. Saxlaya bilmirəm, imkanım yoxdur. Bu qışı mən deyib xəstəxanada qalmışam. Quranımıza and olsun, bax bu oruçdur, haqqı mən deyib xəstəxanada qaldım. 3 ay mən 6 nömrəlidə qalmışam. Allah kömək olsun oranın həkimlərinin, bir qəpik məndən heç kim pul istəmədi. Mən getdim o xəstəxanada uşağımı müalicə elədilər, qaldım orada ki, nəmişlik olmaz axı. Görürsən, pəncərə yox, heç nə yox. Bir damcı buradan da, oradan da nə hava işləsin. Getdim orada qaldım. Orada mənə dedilər, səni sığınacağa yığaq, dedi. Bu qışı çıxınsan, qal sığınacaqda. O da uşaqlar ağlaşdı, qala bilmədim. Dedim, sığınacaqda gedib qalacağım, yenə bura qalır da. Ən azından nə qədər olmasa, bir var kiminsə evində oturasan, qorxa-qorxa. Bir də var indi pis də olsa, nə də olsa adamın öz evi də. Xəstəxanada doğuşda onu həkimlər hara aparmışam, deyir, həkim doğuşda onurğa sümüyün çıxardıb da, sürüşmə var, bir də boyun qəfərində də. Onu hara apardım, şey olmadı. İndi bu günü bura sabunçuya kampaniyaya düşmüşdük. Sağ olsunlar, maşın göndərdilər, apardım onu. Apardım orada, uzdan yatdan keçirdilər, dedi, bura xəstəxanaya gəlsin, 10 manat adı günü. Masaj eləyəcək, toka verəcək. Ən azından yer yerində yıxılmayacaq da. Sərbəst belə yeriməsində, ayağının burnunda yeriyəcək, yıxılmayacaq. Yox, gəlib evdə deyir, toka versəm, masaj eləsəm, 15 manatdır günü. O da 3 ay malicə gedməlidir ona. 3 ay da hesablayanda görünə qədər çıxır. Onu mənə gücüm çatmadı. O uşaq elə sevinirdi. Sonra gördü, yox, malicəsini elə apara bilmədi. Oturub ağlayır, deyir, sən onu da eləmədim, deyir mənə. Çünki mən ən azından yer yerində yıxılmayım da. Gücüm çatmadı onu eləməyə. Qaldı o uşaq bax eləncinə, o həkimdə də heç əlaqəni də kəsdim ki, təzə xəstəxana tikilib hesabın üstə, bax oradadır. Qaldı ilə apara bilmədim. İmkanım çatmadı. Yoldaşım restoranda işləyirdi, gün 12 manata. O da restorana gedir, evə qaydana kimi 5 manat cibində pul qalır. 5 manat pulla mən necə dolanım? Sosial yardımdır, pensiyadır. Yəni, hökumətdən heç bir gəlirim yoxdur. Ən azından bu 190 manat var. Ha. Mən onu qeydiyyatdan da keçmişəm, ala bilmirəm. Vermirlər. Bütün qonşu hamısı alıb, ala bilmirəm mən. Kimsə 1 manat versin, 2 manat versin, onunla dolanmaq olmur. Baş verirəm, uşaq da ağlayır. Gedir birində geyim görür, paltar görür, ya nəsə görür. Qız uşağıdır da, 3 dənə qız uşağıdır. Gidir nəsə görür, gəlir ağlayır, baxma, danayam, mən də istərsəm, pis oluram, gücüm çatmır, ala bilmirəm. Çox çətinçilikdir vəziyyətim. Xala dinli kimi yoxdur, onu qonşun nəsə bir şey olanda aparıb qonşuya qoyuram. O da baxırsan ki, acığı gəlir də, baxma, adam qapısına nə qədər gedər. Nə xala dinli kimi var, nə ustolun var, heç nə. Acə bir yatdığımız o köhnə taxtığımı da bir qısım altına daşları qoymuşam ki, yine, ən azından biraz yerdən hündür olsun ki, soğuq olmasın da. Uşaqlar Allah haqqa yerdə yer salıram, inansa yoxdur da, nə ayrım. Çox çətinçilik idi, Allah hamd olsun. Sanki biz dolanmaq da öyrək bizimki. Bizimki, inansan, sürünməkdir da.